Artıq növbəti gündəyik. Hamıya salamlar. Üçüncü günə gəldik, çatdıq. Hardasa yarısına yaxınlaşırıq marafonun. Düşünürəm tapşırıqlar eləmisiniz və bu fərqi hiss eləmisiniz. Bax, nələ nəticə üçün tezdir, amma fərqi hiss eləmisiniz. Tamam, mən buna əminəm. Əgər həqiqətən birə-bir tətbiq eləmisinizsə dediklərim, o zaman bu fərqi çox rahat bir şəkildə hiss eləməlisiniz. Xülasə hissəsini keçirəm, buranı istəyənlər özət kimi oxuya bilərlər və dərhal məktuba keçin mən. Təsəvvür et, sən alış-veriş mərkəzindəsin. Bu dəfə artıq özünüzü müştəri yerinə qoyursunuz. Vitrində çox gözəl bir paltar görürsən. Instagram səhifənizə girdi bir adam və gördü. Tərzi, rəngi, dizaynı möhtəşəmdir. Yaxınlaşırsan, amma nə qiymət var, nə material var, nə ölçü. Yəni bir yerdə keçirsən, bəzən elə mağazalar olur, baxırsan, hər şey xoşuna gəlir, amma heç bir məlumat yoxdur. Satıcı da ortalıqda yoxdur. Nə edirsən, böyük ehtimalda başqa mağazaya gedirsən. Sosial mediada eynidir. Çoxları sadəcə gözəl şəkil paylaşır, amma müştərinin əsas suallarına cavab vermir. Bu nə məhsuludur? Mənim işimə necə yarayacaq? Qiyməti, faydası, fərqi nədir? Anlamı nədir? Özəlliyi, faydası və anlamı nədir? Sanki gözləyirlər ki, müştəri şəklə baxıb özü anlasın. Amma axı heç kim kahin deyil. Necə anlayacaq? Nətər anlayacaq? Baxıb divanın şəklinə baxan kimi o divanın qiyməti necə anlasın? Bir də real mühitdə bəlkə bağırırsan ki, burada kimsə var, ay ağsaqqal sən baxırsan bura və s. soruşa bilirsin. Amma sosial mediada onu eləməyə həmən spontan cavab ala bilmirsiniz axı. Inboxa yazan kimi bəzən 10 dəqiqə ortalama gözləməli olasınız. Bu müddət ərzində bəlkə də başqa bir səhifədən tapdınız. Həqiqi satış sənəti, yaxşı satıcı sadəcə paltarı göstərmir. Onu müştəriyə izah edir. Kimin üçün daha uyğundur? Necə istifadə olunur? Onu digər məhsullardan fərqi nədir? Pambıq olmasıdır, sintetik olmasıdır, nəyisə, fərqi nədir? Bu artıq danışan vitrin deməkdir. Biz ən başda birinci gündə nə demişdik? Susqun vitrindən çıxıb danışan vitrinə keçmək. Sosial mediada isə danışan vitrin yaxşı yazılmış, aydın, faydalı və maraqlı paylaşım mənasına gəlir. Yəni, kontent mənasına gəlir. Paylaşım edərkən qızıl qaydalar sadə və aydın ol. Birincisi, sadəliyən yaxşıdır. Kolluqdur sadəlik. Sadə və aydın olasın, minimalist olasın, zehin bulandırmayasın. Qəliz sözlərdən qast. El dilində danış. Problemi göstər. Müştəri niyə bu məhsula ehtiyac duyduğun, hansı problemindən əsasən bu məhsula ehtiyac duyduğunu hiss eləsin. Həllini izah elə və bunun həllinin səndə olduğunu anlat. Bax, bu problemlər yaşayırsan, mən səni bilirəm, mən səni empatiya quram, mən səni hiss edirəm. Tam bu sənlikdir bura və bunun həlli də budur, bu məhsuldur, bu xidmətdir. Dəyəri və fərqi göstər. Müştəri niyə səndən alsın? Niyə başqa yerdən alsın? Qiymətdimi, özəllikdimi, xüsusiyyətdimi, nədir? Görsün burada. Bunu bir metaforiyaya bənzətsək belə, yəni paylaşım, sosial mediyanızdakı paylaşımlar mağazanızdakı satıcı kimidir. Yaxşı satıcı qoymaq, yaxşı paylaşımlar, belə dolğun paylaşımlar eləmək, danışan satıcı qoymaqdır. Ünsiyyətçi, istiqanlı, gəlin oturun bir dənə çay için, filan məhsullar arxada da məhsullar var, onları gətirən kimi sizə bir dənə çay dəmləyək, çay için və s. Ünsiyyətçi. Post da bu şəkildədir, paylaşım da belə doğma gəlməlidir insana. İndi məhsulu sadəcə vitrində gözə soxmaqla olmur. Onu izah edən satıcı, yəni paylaşımın özü olmalıdır. Yoxsa müştəri vitrinin önündən keçir və yoluna davam edir. İndi sizə burada tapşırıq vermişəm. Birinci tapşırıq nədir? İndi təsəvvür et ki, söhbət sənin mağazandan gedir və sən öz məhsulunu təqdim edirsən. Özünə bu 3 sualı ver və cavablandır. 1. Müştəri məhsulun haqqında ilk növbədə nələri bilmək istəyir? Mənim müştərim auditoriyanı keçən dəfə təyin edilmişdir. Düzdür? Özəlliklərini də bilirik, problemlərini də bilirik. Bu tip insanlar mağazaya girdikləri zaman, bir şey almaq istədikləri zaman, bir ehtiyacın, filan spesifik ehtiyacın qarşılamaq üçün gəldikləri zaman ilk nəyi öyrənmək istəyirlər? Bunu unutma. Bunu təyin edir.
nə olduğunu qəşəng araşdır. Müştəriyə maraqlı gələn məqamlar hansılardır? Onlardan söhbət aç. Onu anlamağa qərar verməsinə mane olan suallar. Üzr istəyirəm. Bunu düzəldirəm. Burada mətn yanlış gedib, onu bir dənə qeyd edeyim. Yaxşı oldu burada. Özüm yazanda gördüm. Gün 3 tapşırıq 3 nöqtə. Onu əslində düzdür. Onun almağa qərar verməsinə mane olan, onu almağa deyək. Onu almağa qərar verməsinə mane olan suallar nədir? Onun almasına, qərar verməsinə, almaq üçün qərar verməsinə mane olan suallar nədir? Bu sualları bil və onunla söhbət əsasında çürüt. Paylaşımlarında bu sualları çürüt. Aydınlaşdır, həll elə, həllə qovuşdur. Məsəl üçün, burada nümunə olaraq qeyd eləmişəm. Nümunə onlayn dil kursu. Müştəri nəyi öyrənmək istəyir? Qısa müddətdə danışa biləcəkmi? Evdən öyrənmək mümkündürmü? Həqiqətən ona lazım olacaqmı? Onu nələr maraqlandırır? Məsəl üçün, kurs neçə ay davam edəcək? Qiymət və ödəmə rahatdırmı? Dərslər interaktiv və əyləncəlidirmi? 3. Satın almağına mane olan suallar nədir? Mən sıfırdan öyrənə bilərəmmi? Onlayn dərslər canlı dərslər qədər faydalıdırmı? Tez bir nəticə əldə edə biləcəmmi? Və s. Bu kimi suallar, spesifik suallar təyin edib, tapıb o sualları artıq post paylaşımlarında həllə qovuşturmaq lazımdır. İndi bu suallara cavab verən 3 dənə post paylaşım mətni hazırla. Unutma, yalnız məlumat deyil, kiçik bir hekayə, problemin özü və həlli də olsun. Bunları edərkən. Burada da nümunə paylaşımlar yerləşdirmişəm. Artıq onları burada oxumuram. Sən onları oxuyarsan, ona uyğun eləyərsən və son hissəsini, əz-zümrə hissəsini mən bir yerdə indi oxuyaq. Məhsulun gözəlliyi, tərtibatı vacibdir. Amma satıcı danışmadıqda, izah etmədikdən sonra gözəlliyin çox da bir əhəmiyyəti qalmır. Yəni, qəşəng çəkilişlərin, videoların möhtəşəm və kaliteli ola bilər. Amma onların hekayəsi yoxdursa, o videolar, o şəkillər, o postlar danışmırsa, storytellingi yoxdursa, hekayəsi yoxdursa, onda nə mənası? Qəşəng bir dənə şeir var, deyil, nə mənası? Bu yaxınlarda aklımdaydı. Paylaşım bərabərdə mağazada sənin adına danışan bir satıcı. İndi artıq satıcını danışdırmağın vaxtıdır. Başla tapşırıqları bir-bir etmək. Tapşırıqları eləsən, satıcı danışmağa başlayacaq. Və bir də bunu qulağına sirrə et. Mükəmməl olmağa çalışma. Düzgün anlaşılan post daha çox satır, nəinki yalnız gözəl görünən. Yəni, biraz mükəmməliyyətli insanlar deyir, bu hər şey qaşıq olsun, estetik olsun və s. Əsas məsələ ehtiyacın qarşılanmalıdır. Yavaş-yavaş başlayın, sonra estetikliyi bərpa edərsiniz. Sabah isə biz bazarın səs-küyündən seçilmək üçün nələr etmək lazım olduğunu öyrənəcəyik. Amma bir məsələ var ki, bu sabahki blog yazım, məktubum məni Instagramda izləyən şəxslərə gələcək. Buna diqqətli ol. Bir qaydanda Instagrama bax. Həqiqətən mənim səhifəmi izləyirsənmi? Çünki avtomatik mesaj sistemini o şəkildə tərtib eləmişik. İzləmirsənsə, mütləq izlə ki, sabahki məktub sənə problemsiz şəkildə gəlib çatsın. Yəni, marafondan geridə qalmayasın. Sabah yenə həmişəki vaxtda görüşək. Hörmətlə İmanverdi Bəhbudlu. Tamam. Sabah neçənci gündə? 4-cü günə gətir. Yəni, sabah 4-cü gündə görüşürük. Özünüzə yaxşı baxın. Qəşəng, çox ləzzətli bir məktubumuz olacaq sabah.